ATV Xəbərin saat 12 buraxılışını izləyirsiniz. Studiyada Nərmin Xəlilovadır. Hər vaxtınız xeyir. Xəbərcə bu saat olan əsas xəbər başlıqlarına qısa nəzər salaq. Prezident İlham Əliyev Türkiyənin Kənd Təsərrüfatı və Meşəçiliyi Naziri Vahid Kirişçinin başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi. Avropa İttifaqı sülh sazişinə dəstək üçün əlindən gələni edəcək. Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə Ali nümayəndəsi açıqlama verdi. Ermənistanda həbs olunan nümayişçilərin sayı 900-ə çatdı. Tələbələr və bir qrup etirazçı yenidən şəhərin küçə və prospektlərini bağlamağa cəhd etdilər. Azovstaldan daha 875 hərbiçi təxliyə olundu. BMT-nin baş katibi ərzaq böhranı ilə bağlı xəbərdarlıq etdi. Avropada meymun çiçəyi xəstəliyi yayıldı. Paytaxtın Nizami, Sabunçu və Qaradağ rayonları ərazisində yeni yol infrastrukturu qurulur. Təmir işləri hansı küçələrə əhatə edir? İndi isə təfərrüatı ilə Prezident İlham Əliyev bugün Türkiyənin Kənd Təsərrüfatı və Meşəçilik Naziri Vahid Kirişçinin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Vahid Kirişçi Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Türkiyənin dövlət başçısına çatdırmağı xahiş etdi. Söhbət zamanı Prezident İlham Əliyevin bir neçə gün əvvəl Türkiyəyə səfəri məmnunluqla xatırlandı və bu səfərin əlaqələrimizin inkişafında rolu qeyd edildi. Prezident İlham Əliyev Vahid Kirişçini Türkiyənin Kənd Təsərrüfatı və Meşəçilik Naziri vəzifəsinə təyin olunması münasibəti ilə təbrik etdi, ona fəaliyyətində uğurlar arzuladı. Vahid Kirişçi təbrikə görə minnətdarlığını bildirdi, nazir kimi özünün ilk səfərini qardaş Azərbaycana etdiyini vurguladı. Görüşdə ölkələrimiz arasında dostluq və qardaşlıq münasibətlərinin bütün sahələrdə uğurla inkişaf etdiyi bildirildi. Əməkdaşlığımızın gündəliyində kənd təsərrüfatının mühüm yer tutduğu qeyd olundu. Prezident İlham Əliyev ermənilər tərəfindən işğal dövründə ərazilərimizdə kənd təsərrüfatı ilə bağlı hər şeyin dağıdıldığını qeyd etdi və azad edilmiş torpaqlarımızda digər sahələrlə yanaşı kənd təsərrüfatı ilə də bağlı geniş miqyaslı işlərin planlaşdırıldığını bildirdi. Bu baxımdan işğaldan azad edilmiş ərazilərdə Türkiyə ilə kənd təsərrüfatı sayəsində sıx əməkdaşlıq və birgə fəaliyyətin həyata keçirildiyi məmnunluqla vurğulandı. Söhbət zamanı Bakıda keçirilən Kaspian Agro 2022 beynəlxalq kənd təsərrüfatı sərgisinin əhəmiyyəti və Türkiyənin kənd təsərrüfatı və Meşəçilik Nazirinin başçılıq etdiyi nümayəndə heyətinin bu sərgidə iştirakının önəmi qeyd edildi. Türkiyə şirkətlərinin sərgidə geniş təmsil olunduqları bildirildi. Vahid Kirişçinin ölkəmizə səfərinin əməkdaşlığımızın genişləndirilməsinə töhfə verəcəyinə əminlik ifadə olundu. Türk dünyasının mədəniyyət paytaxtı Şuşada münaqişədən sonraki humanitar gündəliyin inkişafı, mədəni mühitin canlandırılması yolu ilə davamlı inkişaf mövzusunda beynəlxalq konfrans keçirilir. Tədbirdə həmçinin mədəniyyət naminə sülh proqramının ISESCO-ya daxil olan məsələlər planı müzakirə ediləcək. Konfransın gündəliyinə daha hansı məsələlər daxil olub, ətraflı məlumatı bizimlə birbaşa bağlantıda Şuşadan olan xüsusi müxbirimiz Səkinə Hacıyeva çatdıracaq. Səkinə, salam, buyur, söz səndədir. Hər vaxtınız xeyir olsun. Sizi Qarabağın incisi Şuşa şəhərindən salamlayırıq. Bugün və sabah mədəniyyət paytaxtımız Şuşada növbəti beynəlxalq konfrans baş tutacaq. Bu dəfəki konfrans münaqişədən sonrakı humanitar gündəliyin inkişafı mövzusuna həsr olunub. Qeyd edim ki, tədbirdə Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev, Mədəniyyət Naziri Anar Kərimov və digər xarici qonaqlar iştirak edəcəklər. Tədbir müxtəlif panel sessiyalardan ibarət olacaq və bu sessiyalarda ekosistemin qorunması, mədəni irsin qorunmasının gələcək perspektivləri mövzusunda çağırışlar dinlənilir. Müzakirələr aparılacaq və eyni zamanda konfransda mədəniyyət naminə sülh proqramının ISESCO-ya daxil olan məsələlər planı da müzakirə olunacaq. Tədbir təxminən bir saat yarım sonra başlayacaq. Hələ ki, burada hazırlıq prosesi gedir. Biz tədbirin gedişatı ilə bağlı, konfransda hansı məsələlər müzakirə olunacaq və s. bununla bağlı daha ətraflı məlumatı növbəti buraxılışlarımıza da çatdırmağa çalışacaq. Hələlik isə çatdırmaq istədiklərimiz bunlardan ibarət idi. Gözünüz bizdə olsun, hələlik. Minnətdarıq, qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Səkinə Hacıyeva idi.
Azərbaycan ve Ermənistan arasında sülh sazişi əldə olunarsa, biz həqiqətən bunu çox yüksək qiymətləndiririk. Bunu Avropa İttifaqının Xarici Siyasət və Təhlükəsizlik Məsələləri üzrə Ali nümayəndəsi Josep Borrell deyib. O bildirib ki, bu sazişin xoş iradə və xoş niyyətlə əldə edilməsi üçün Avropa İttifaqı hər iki tərəflə təmasdadır. Avropa İttifaqı sazişin həyata keçirilməsinə dəstək olmaq üçün əlindən gələn köməyi göstərəcək deyə Josep Borrell vurğulayıb. Ermənistanda hökumətin istifası tələbiylə mitinglər, etiraz aksiyaları və küçə yürüşləri səngimək bilmir. Həbs olunanların sayı isə hər gün artır. Hazırda bu rəqəm 900-ə yaxındır. Tələbələr və bir qrup etirazçı yenidən şəhərin küçə və prospektlərini bağlamağa cəhd ediblər. Bir aya yaxındır davam edən etiraz aksiyaları nəticəsində Ermənistan ictimai-siyasi və iqtisadi böhrandan üz-üzə qalıb. Ölkə mediasına görə İrəvan şəhərində fəaliyyət göstərən 150-yə yaxın orta məktəbin əksəriyyətində şagirdlərin davamiyyəti xeyli azalıb. Valideynlər az yaşlı uşaqlarını bağçalara göndərməkdən ehtiyat edirlər. Ali təhsil ocaqlarında təhsil alan tələbələr isə itayətsizlik aksiyalarına qoşulmağa təhrik edilir. İrəvanla yanaşı, Gümrü, Qarakilsə, Göyçə, Eylər, Qəmərri, Ulxanlı, Görüs və Qafanda da narazı kütlələr aksiyalar keçirir. Ölkənin bir yan etiraz aksiyalarının əsas təşkilatçıları hakimiyyətə gəlmək uğrunda mübarizə aparan sabiq prezidentlər, bir çox ağır cinayətlərdə şübhəli bilinən Köçəryan və Sarkisyan cütlüyü hesab edilir. İrəvan ötən gündə səsküylü olub. Daşnaqların çağırışlarına səs verən bir qrup narazı kütlə paytaxtın mərkəzi küçə və prospektlərində yolları bağlayaraq hərəkəti məhdudlaşdırmağa çalışıb. Aksiyada İrəvan Dövlət Universitetinin tələbələri xüsusi fəallıq göstəriblər. Narazı kütləyə rəhbərlik edənlər arasında isə Ermənistanın Milli Təhlükəsizlik Xidmətinin sabiq sədri müxalif deputat Artur Vanetsyan da olub. Hadisə yerinə gələn xüsusi təyinatlı polis dəstələri heç bir xəbərdarlıq etmədən etirazçılara qarşı güc tətbiq edib. Bir qrup aksiya iştirakçısı saxlanılıb. Ötən gün Ermənistanın baş prokurorluğunun binası qarşısında da gərginlik olub. 44 günlük müharibədə övladları itkin düşmüş valideynlər yenidən etiraz aksiyası keçiriblər. Müharibədəki acı məğlubiyyətin və itkilərin əsas baiskarının Paşinyan olduğunu deyən valideynlər baş prokurordan onun məsuliyyətə cəlb olunmasını tələb ediblər. Baş prokurorun mavini Armen Xaçaturyanın qarşısını kəsən etirazçılar onun binaya girməsinə mani olmağa cəhd ediblər. Bundan da kifayətlənməyən etirazçılar binaya girməyə cəhd göstəriblər. Bu zaman polislərlə qarşı durma baş verib. Hökumət əleyhinə etiraz aksiyaları bugün də davam edəcək. Hazırda İrəvanda narazı kütlələr hadisələrin əsas mərkəzi hesab edilən Fransa meydanına toplaşmağa başlayıblar. Hökumət isə şəhərin əsas küçə və prospektlərinə polis qüvvələrini cəlb etməkdə davam edir. Onu da qeyd edək ki, may ayının 7-sindən etibarən Ermənistan polisi gücləndirilmiş xüsusi rejimə keçib. Aydın Eyvazov, Günel Qasımova, ASTV Xəbər. Ukraynada isə vəziyyət gərgin olaraq qalır. BMT baş katibi müharibənin ərzaq təhlükəsizliyini ağırlaşdırdığını bildirib, Azovstaldan hərbiçilərin təxliyəsi də gündəmdədir. Mariupolun Azovstal zavodundan hərbiçilərin təxliyəsi davam edir. Qondarma Donetsk Xalq Respublikasından bildirilib ki, gün ərzində 875 Ukraynalı hərbiçi təslim olub. Bununla da Azovstaldan təxliyə olunan hərbiçilərin ümumi sayı 1700-ü ötüb. Good afternoon, everyone. New York'da Amerika Birleşmiş Ştatları Dövlət Katibi Antony Blinken və Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu arasında keçirilən görüşdə də əsas müzakirə mövzularından biri Ukrayna olub. The increase in 2021 despite the pandemic. Tərəflər Ukraynanın suverenliyi və ərazi bütövlüyünü dəstəklədiklərini ifadə ediblər. Həmçinin diplomatlar müharibəyə son qoymaq üçün imkanların tapılmasına köməklərini bir daha təsdiqləyiblər. It's my pleasure now. BMT-nin baş katibi Antonio Guterres isə artan qlobal ərzaq böhranının kütləvi aclığa səbəb olacağına diqqət çəkib. Alternative transportation routes can be explored.
Nyu-Yorkda Amerika Birleşmiş Ştatlarının maliyyələşdirdiyi ərzaq təhlükəsizliyi üzrə Nazirlər Konferansında çıxış zamanı o Ukraynadakı müharibənin qlobal istiləşmə və COVID-19 pandemiyası ilə onsuz da ağırlaşan ərzaq təhlükəsizliyi vəziyyətini daha da ağırlaşdırdığını bildirib. Guterres Rusiyanı Ukraynadan taxıl ixracının blokadasına son qoymağa çağırıb. Baş katib bildirib ki, Rusiya Ukrayna limanlarında taxılın təhlükəsiz ixracını təmin etməlidir. Alternativ marşrutlar nəzərdən keçirilə bilər. Baxmayaraq ki, biz bilirik ki, onlar öz-özünə problemi həll etməyəcək, deyə o əlavə edib. Eyni zamanda Guterres vurğulayıb ki, Rusiya məhsulları və gübrələri dünya bazarlarına tam və qeyri-məhdud çıxışa malik olmalıdır. Bu arada Yaponiya hökuməti humanitar ehtiyaclar üçün Ukraynaya daha 300 milyon dollar maliyyə yardımı ayırmağa qərar verib. Bu barədə Yaponiyanın baş naziri Fumio Kisida jurnalistlərə bildirib. Bugünə qədər biz Ukraynaya 300 milyon dollar maliyyə dəstəyi ayırmışıq. Bu məbləğin iki dəfə artırılması və 600 milyon dollara çatdırılması qərarı alınıb, deyə o qeyd edib. Baş nazir əlavə edib ki, Ukraynada vəziyyət çox ağır olaraq qalır və Yaponiya böyük yetkiliyin bir hissəsi kimi Ukraynanı dəstəkləməyə davam etməlidir. Xavər Əliyeva, Fərdə Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər. Xarici xəbərlərlə davam edirik. Avropada yayılan meymun çiçəyi xəstəliyinə artıq Amerika Birləşmiş Ştatlarında da yoluxma faktı aşkarlanıb. Həmin xəstənin Kanadadan səfərdən qayıtdığı məlum olub. Kimliyi açıqlanmayan şəxsin xəstəxanaya aparıldığı və vəziyyətinin yaxşı olduğu bildirilir. Qeyd edək ki, virusa yoluxma ilk dəfə mayın 7-sində İngiltərədə üzə çıxıb. Sonra isə virus İspaniyada 8, Lisabonda 5 nəfərdə aşkarlanıb, 15 sakinin isə yoluxduğu ehtimal edilərək nəzarətə götürülüb. Alimlər bu xəstəliyin mərkəzi və qərbi Afrikada da meymundan insana keçən endemik virus olduğunu müəyyən ediblər. Meymun çiçəyi xəstəliyinin ən çox görülən simptomları dəridə səpkilər, qızdırma, bel, əzələ ağrısı və limfa vəzlərinin şişməsidir. Bakı Dövlət Universitetinin nəzdində SESCO-nun biotibbi materiallar kafedrası yaradılacaq. Bununla bağlı müqavilə İslam Dünyası Təhsil, Elm və Mədəniyyət Təşkilatı ilə Bakı Dövlət Universiteti arasında imzalanıb. Təşkilatın baş direktoru Səlim bin Məhəmməd Əl-Malikin rəhbərliyi etdiyi nümayəndə heyəti Ali Təhsil Ocağında olub. Universitetin rektoru Elçin Babayev elmin bütün sahələri üzrə kadr hazırlığı həyata keçirildiyini, SESCO ilə iki tərəfli və çox tərəfli müstəvilərdə əməkdaşlığın uğurla davam etdirildiyini diqqətə çatdırıb. SESCO-nun baş direktoru da biotibbi materiallar kafedrasının yaradılmasının biotibb elmi istiqamətində inkişafına da əlavə təkan verəcəyini vurğulayıb. Important not just only for Baku State University. Əminik ki, kafedra biotibbi materiallar üzrə tədqiqat işlərinin aparılmasına, SESCO-ya üzv dövlətlərdən olan tələbə və gənc alimlərin bu araşdırmalara cəlb edilməsinə və müxtəlif ölkələrlə bu sahədə əməkdaşlığın qurulmasına da yardım göstərəcək. SESCO ilə bir sıra tədbirlər həyata keçirilibdir. Bunların sırasında mən gənc alim, həmçinin tələbələr arasında yaradıcılıq məqsədi ilə keçirilmiş cihaz qayırma və tərsinə mühəndislik üzrə konferansı xüsusi qeyd etmək istəyirəm. Bir sıra ölkələrin nümayəndələri də burada iştirak etdi və düşünürük ki, gələcəkdə bu cür tədbirlər də davam etdirilməlidir. ASTV xəbəri izləyirsiniz. Paytaxtın Nizami, Sabunçu və Qaradağ rayonları ərazisində yeni yol infrastrukturunun yaradılması istiqamətində işlər davam etdirilir. Təmir işləri ümumi uzunluğu 12,8 kilometr olan ondan artıq küçəni əhatə edəcək. Yeni yol infrastrukturunun yaradılması istiqamətində aparılan təmir işləri çərçivəsində Nizami rayonu Əşrəf Yunusov küçəsi boyunca yağış kanalizasiya sistemi bərpa olunaraq işlək vəziyyətə gətirilib. Zəruri yerlərdə piyada səkiləri bərpa olunub, köhnə səki daşları yeni səki daşları ilə əvəz edilib. Hazırda küçəyə yeni asfalt beton örtüyünün döşənməsi işləri icra olunur. Bu ilin investisiya proqramına uyğun olaraq paytaxtın Lökbatan qəsəbəsində də ümumi uzunluğu 8,4 kilometr olan küçələrdə təmir işləri icra edilir. Hazırda qəsəbədə Vilayət Əskərov küçəsinin təmiri aparılır. 1200 metrlik küçənin torpaq əsaslı yolu asfalt beton örtüyü ilə əvəz olunur. Müzik
İndi şükür Allah yaxşıdır, asfaltlanıb, hər şey yaxşıdır, qaydasındadır. Hətta qapımıza kimi asfalt vurublar. Yağış yağanda palçıq olurdu. Nə qəsəbə mərkəzinə, nə uşaqlar orta məktəbə, bağçaya gediş-gəliş çox çətin idi. İndi əla. Hamısından Allah razı olsun, biz də razıyıq. Nizami rayonunun Tofiq Abbasov küçəsində də asfalt örtüyü yenilənir, səkilər bərpa olunur. Hərəkətin rahatlığını və təhlükəsizliyini təmin etmək məqsədi ilə hərəkət axının istiqamətləndirilməsi üçün işlərin aparılması nəzərdə tutulur. Bundan başqa təmir işləri Bakıxanov qəsəbəsinin Ruhullah Axundov, Ramiz Qəmbərov və Şamil Kamilov küçələrində də aparılır. Sadalanan küçələrdə agentliyimizin rəhbərliyin birbaşa nəzarət altına aparılan təmir işlərinin sonuncu mərhələsində üfüqi nişanlama xəttlərini və piyada solaqlarının çəkilişi, həmçinin mümkün olan ərazilərdə xüsusi parking yerlərinin təşkili nəzərdə tutulur. Bununla da söz gedən küçələr müasir görkəmdə vətəndaşların istifadəsinə veriləcək. Təbii ki, təmir aparılan və nəzərdə tutulan küçələr vətəndaşların əsas istifadə etdiyi yollar olduğu üçün təmir işləri gediş-gəlişin rahatlaşmasına, sərnişin daşımanın daha da asanlaşmasına gətirib çıxaracaq. Bu il Sabunçu rayonu ərazisində ümumi uzunluğu 12,7 kilometr olan küçə və yolların təmiri nəzərdə tutulub. Rauf Məmmədov, Günel Qasımova, ASTV Xəbər. Və sonda hava haqqında sinoptiklər xəbərdarlıq edir. Bugün axşam saatlarında şimal və qərb rayonlarından başlayaraq mayın 21-nə dək ölkə ərazisində hava şəraitinin dəyişəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, arabir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda lokal ərazilərdə dolu düşəcəyi ehtimal edilir. Qərb küləyi əsəcəyi sürəti saniyədə 15-20, bəzi yerlərdə arabir 28-33 metr olacaq. Paytaxta isə sabah səhər saatlarından etibarən 21-i səhərədək şimal-qərb küləyinin əsəcəyi sürətinin 15-20, arabir 23-28 metr saniyə olacağı gözlənilir. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlar idi. ASTV Xəbərin növbəti buraxılışı saat 14-də olacaq. Hazırda isə efirimizi Çöl Adamı verilişi davam etdirir. Sağ olun, salamat qalın.